Salam, mənim adım Fatmadır, 36 yaşım var. Mən artıq çəkidən əziyyət çəkirəm. İkinci dərəcəli piyələnmə gedir məndə qaraciyərimdə, insülin dirənci var. Səhhətimlə bağlı problemlər var, həm də ki, özgüvənimlə bağlı da. Bir çox diyetalar saxlasam da heç bir nəticə əldə edə bilməmişəm. Yəni bir ay diyeta saxlayıb sonra dietanı buraxandan sonra çəkinin 2 qatını təzədən almışam. Düşünürəm ki, arıqlasam yenə həmin çəkimə qayıtsam, özgüvənim artacaq, daha xoşbəxt olacağam. Məndə kiçiltmə əməliyyatımdan 1 il yarım keçib. Əməliyyata girəndə çəkim 104 kilo idi, hal-hazırda çəkim 64 kilodur. Mən özümü çox gözəl, sağlam ruhlu və çox pozitiv hiss eləyirəm. Bu proses, arıqlama prosesi mənim üçün çox rahat oldu. Mən yeməkləri çox rahatlıqla yeyirdim. Sadəcə olaraq az miqdarda yediyim üçün çəkim gedirdi və hal-hazırda da çəkim gedir. Və istəsəm bu çəkini daha da azalda bilərəm, istəsəm saxlaya bilərəm. Və tövsiyəm bu hal-hazırda xanımlara, kök xanımlara odur ki, vaxtında qərarınızı verin. Mən illərimi itirdiyim üçün çox peşmanam, vaxtında bu əməliyyatı elətdirməliydim. Və Ruxsan doktora da çox-çox təşəkkürümü bildirirəm. Kollektivi ilə bir yerdə çox dəyər verən, pasientlərinə dəyər verən bir həkimdir. Təşəkkür edirəm.